Salam Xəbərmən kanalının dəyərli izləyiciləri. Bugünkü verilişimizi vətən müharibəsində canlarını vətənə qurban verərək xalqımıza zəfəri qazandıran şəhidlərimizin ziyarətinə həsr etmişik. Belə ki, Milli Cəbhə Partiyasının Cəllabat şöbəsinin sədri və üzvləri Göytəpə şəhər ictimaiyyət nümayəndələri ilə birlikdə Kazımabad kənd şəhidi Bədirov Murad İsmət oğlunun məzarını və evini ziyarət edib, şəhidimizin əziz xatirəsini yad etdilər. Sonra isə iştirakçılar Göytəpə şəhərində şəhidlərimizin məzarlarını ziyarət edib, onların əziz xatirəsini yad etdilər. Şəhidlərimizin ziyarətindən hazırladığımız çəkilişimizi sizlərə təqdim edirik. Verilişlərimizin davamı üçün çəkilişimizi bəyənməyi, paylaşmağı, şərh yazmağı və həmçinin kanalımıza abunə olmağı unutmayın. Şəhidlik ən ali, müqəddəs və şərəfli zirvədir. Çünki şəhidlər vətənin, millətin yolunda şüurlu surətdə öz canlarından keçən insanlardır. Şəhidlik zirvəsi hünər və qeyrət simboludur. Bu ucalığa yüksələnlərin ömür yolu qısa olsa da şərəfli və örnək sayılır. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Amin. Amin. Allahümme ihfir lil mu'minina vel mu'minat. Amin. Amin. Cemi'an şehadai bi Kerbela ruhi şad. Amin. Cemi'an şehadai Azerbaycan ruhi şad. Amin. Ve havzal merhumul mehfur. Ve bihakki Muhammedin ve alihi l-itrafi seyyidin as-sahirin. Ve bihut ve suratı l-itrafi. Talaba. Allah bütün şahitlər rəhmət eləsin. Allah rəhmət eləsin. Allah sabır versin. Allah sizin doğumunuzu şahid atasınız. Bütün şəhidlərinə baxan sizin də şəhid övladınızı Allah rəhmət eləsin. İlahi dərgahında Allah uza məqam versin. Biz hal-hazırda Cəllabad rayonu Kazımabad kəndində bu məzarlıqda şəhid kompleksinin qarşısında dayanmışıq. Mütofiq ağadır, Rizvan Şükürlü, Cəllabad rayon Milli Cəbhə Partiyasının sədri və müharibə iştirakçısı, onun iş yoldaşı və Avtoyol İdarəsində Cəllabad rayonu 46 saylı Göytəpə məhdud cəmiyyətdə işləyən bizim qardaşımız, onun oğlu şəhid bir burada dəfn olunubdur. Allah bütün şəhidlərə rəhmət eləsin. Qazi Nurullayev Milli Cəbhə Partiyasının sədri olaraq bizim həm oğlu şəhid ailələrinə və bu çəkilişi etdiyinə görə onun tövsiyəsi ilə biz bura gəlmişik. Bu günləri bizim borcumuzdur ki, bütün şəhidləri yad eləyək, onların anım günün qeyd eləyək və şəhid ailələrinin yanında həmişə olaq. Quran-ı Kərimdə, mən bununla başlamaq istəyirəm, Bismillahirrahmanirrahim. Quran-ı Kərimdə şəhidlər haqqında nə yazır? Deyir, şəhidlərə ölü demək, onlar Allah yanında dirildilər və ruzilənirlər. Onlar ölməzdir. Bu 44 günlük müharibədə, Azərbaycanın 2-ci Qarabağ savaşında bildiyiniz bu müharibə, 44 günlük müharibə oldu və Ali Başkomandanımız Cənab İlham Əliyevin mütəşəkkil hərbiyə verdiyi dəstək və təşkilatçılığı, komandanlıq etdiyi bu Azərbaycan əsgərləri Şuşa istiqamətində alınmaz o hesab elədiyi Ohanyan səddini qırdı Azərbaycan ordusu və qələbə saldı. Heydər Əliyev buyurmuşdu ki, müstəqilliyi qazanmaq asandır, amma onu qoruyub saxlamaq çətindir. Doğrudan da 27 il BMT qərarları, ATƏT-in minisi qrupu və s. təşkilatlar Azərbaycanın o qətnamələrini həyata keçirə bilmədilər. Amma Azərbaycan ordusu bu prezidentimizin səyi nəticəsində ordumuzun müasir silahlarla təchiz olunmuş ordumuz
elə bir döyüş nümunəsi göstərdilər ki, dünya səviyyəsində hələ belə bir müharibə görsənməmiş. Bizim bu torpaqlarımızda hələ ki, nə qədər bu rayonlarımız ki, işğaldan azad olmuşlarımızda böyük tikinti, quruculuq şeyi, bunlar hamısı vəsait tələb edir. Bizim Azərbaycan heç bir ölkədən bir manatda vəsait almır. Bu prezidentimiz dedi, heç bir ölkədən biz kredit almırıq. Öz vəsaitimiz hesabına, öz dövlətimizin gücü, büdcəsi hesabına biz o şəhərləri yenidən tikirik. O şəhərlər ağıllı kəndlər, ağıllı şəhərlər. Bunlar hamısı böyük bir layihədir, bunlar hamısı böyük bir vəsait tələb edir və bizim də buna dövlətimizin gücü çatır və edəcəkdir. Biz həməşə bunu yaddan çıxartmamalıyıq ki, bu şəhidlərin qanları tökülən torpaq heç vaxt o məğlub olmayacaq. Bugünləri, əgərləri bir siyasi partiya dövlətimizə, xalqımıza, xeyirli cəmiyyətimizə işlər görürsə, biz onu dəstəkləyirik. Bizə bugün birlik lazımdır, vəhdət lazımdır. Bütün dünya dövlətlərində 50 milyonluq Azərbaycanlının başını üzə elədi o şəhidlər. 50 milyonluq Türk oğlunun başını üzə elədi o şəhidlərimiz. Necə ki, burada adları yazılan şəhid Şəhriyar, şəhid Zakir Allah Baxışoğlu, şəhid İlqar İsmailov, hələ bir Kazımabadın 8 şəhidi. Görün Cəllabadın 101 şəhidi, Qarabağda 2-ci savaşında, Qarabağ savaşında 101 şəhid verdi Cəllabad rayonu. Bizim Cəllabad rayonunda son Rafiq Cəllov, hörmətli icra başçısı, çox gözəl abadlıq işləri görür. Gələndən mən bunu səmimi deyirəm. Prezidentimizin yolu çox düzgün yoldur. İqtisadi kursu, siyasi sahədə çox gözəl. Biz də bu dövlətin vətəndaşı olaraq, bir din xadimi olaraq, bir vətəndaş olaraq biz də bunu dəstəkləyirik. Mən təşəkkür edirəm bir daha Azərbaycanın Milli Cəbhə Partiyasına, Razi Nurullayevə. Öz təşəkkürümü, minnətdarlığımı bildirirəm, səmimi deyirəm ki, o bu işləri təşkil edir. Böyük qüdrətli dövlətlərin məclisi qurulub, hamı əyləşib, stolun arxasında əyləşməyə yer yoxdur. Rəhmətli Heydər Əliyev balaca Azərbaycan dövləti xəritədə nömrə ilə göstərilir. Dünya tanımır Azərbaycanı. Rəhmətli Heydər Əliyevin böyük şəxsiyyət olmağını mən istəyirəm, cəmaat bilsin. Mən bunu çatdırıram. Xəritədə görünməyən nömrə ilə işarə olan Azərbaycan ölkəsini böyük dövlətlərin əyləşdiyi məclisdə onlara öz zəkası ilə, əqli ilə elə bir hərəkət elədi. Öz stolunu həmən böyük dövlətlərə əyləşən misin arxasında yerləşdi və əyləşdi, böyük ölkələrdən bir yerdə sözün dedi. Bax, bu kişinin dahili bunda idi, bax, bu günü o görürdü. Ona görə də, bax, bu gün qazanılan bütün gözəlliklər, üstünlüklər, neymətlər, qələbələr onun qoyu ki, doğru düzgün olan, yolun davamçısı olan, onun balası olan İlham Əliyevin düz apardığı siyasi. Onun balası İlham Əliyev bu günləri onun gözəl, layiqli davamçısıdır, gözəl insan, əhl-i beyti sevir, dini sevir, aşağı təbəqə ilə görüşür, onların səsini eşidir. Bu günün Şah İsmail Xəzaisidir. Səfəvi dövlətinin yenidən bərpa eləyən kişidir. Allahdan prezidentimizə və o cümlədən bütün Azərbaycanda vətənsevər insanlara istəyir kişi olsun, istəyir qadın olsun, hamısına can sağlığı arz edir. Ölənlərinə rəhmət deyilir. Və Allahdan sizin kimi gözəl insanlara da mən bütün gözəllikləri arzu edirəm ki, bax, şəhidlərimiz yada salırsınız, biz axsaqqalları yada salırsınız, sizin kimi gözəl insanlar gəlib bizi götürürsünüz, gəlirsiniz burada fikirlərimizi bölüşdürürsünüz. Bundan böyük nə olacaq ki? Bu özü xalqda ruh yüksəkliyi yaradır. Şəhid ailələrində ruh yüksəkliyi yaradır. Onların vətən yolunda canlarının, kişilərinin, balalarının məqamının ali məqamda olduğunu təsdiq edir. Ona görə də İslam əxlaqında Peyğəmbərimizin buyruğu var. Cənnətin 8 qapısı var. Birinci qapıdan peyğəmbərlər daxil olur. İkinci qapıdan şəhidlər daxil olur. Qalanlarından sonra indi Allah özü bilən insanlara birinci qapı peyğəmbərlərin, cənnətin ikinci qapısı isə şəhidlərindir. Ona görə şəhidlərin məqamı ali olduğu üçün mən şəhidlərimizin ruhundan kömək istəyirəm ki, Allah Teala bizim nə günahlarımız var, şəhidlərimizin xatirinə bağışlasın, ölənlərimizin günahlarını bağışlasın. Mənim əmim oğlum Müsəlov Vüqar Azərbaycanın milli qəhrəmanı. Müsəlov Mirəcdər Azərbaycanda şəhiddir, Ağdamda canına keçir. Daim oğlu Eldar Həsənov Azərbaycanın milli qəhrəmanıdır, Cəlilabadda polis köpəsinin qabağında heykəli qoyulub. Və ilaxır və biz canından keçən insanlarıq və mən özüm 20 yanvar Əliyəm,
maşının üstünden maşın içirsen bir insanım. Ve yani biz vətənsevər nəsilləriyik. Yani biz o nəsillərin ki, deməli biz Şah İsmail Xətainin yaşatdığı, yarattığı çox Azərbaycan ve Azərbaycan dilçini bugün de davam elətdən İlham Əliyevin toprağında, vətənində, elində, obasında yaşayır. Bundan böyük fərəh olar, bundan böyük şərəf olar. Mən özüm üçün özümü xoşbaxt insan sayıram ki, həqiqətən bizim ağlı, təmkinli, Allahlı, dini sevən, imamların sanayan bir insanın şah olduğu bir ölkədə yaşayır. Allahümme salli ala Muhammed ve ali Muhammed. Esselamu aleyküm ya ahlel qubur minel mu'minine vel mu'minat vel muslimine vel muslimat el ahyam minhum vel umvat zemin şehada Azerbaycan ruhu şad ve bil Fatiha'ma selavat. Allahümme askerden teze geldi, sevde bir ay kalmadı. Eşitmiş, hiç böyle eşitmemiştim. Nüzo harisi eşitmişti. Özün şeyler, kümen hükümen ile bizim harisi eşitmişti. Dedim ki, haris geçsin, geç işte. Ama onu hiç istemedi, askerden teze geldiğine göre istemedim. Çünkü dedim, hiç olmasa bir il kal denizelde. Dedim ki, ben kalabilmere, ben gitmeliyim. Ay, bahara geçsin, ne yersen dedi, sorabilirse. Sorabildiğimde bulundayız. Muharebe başladı, gitti. Görmedim ben hiç şehidi sen vefada ya Hüseyin. Görmedim ben hiç şehidi sen vefada ya Hüseyin. Düşmüşsen topraklar üstte, kan tutup cismin görünür ya Hüseyin. Hansı aşık sen teki aşık olup meşhubine suratın sah kıldı. Her şey ki dünyada ya Hüseyin. Görmedim ben hiç şehidi sen vefada ya Hüseyin. Yaxşı güllər əkmişsən, rahi vəfada ya Hüseyin. Ağamız İmam Hüseyin'in davamçılardır. Bax, bunlar güllərdir. Ağam İmam Hüseyin'in rəqli məqamını dərk edib, yaşadan, canına keçən oğullardır. Bax, bu balalarımız. Yaxşı güllər əkmişsən, rahi vəfada ya Hüseyin. Yada sallam həşridə, Allah deyir o, yada sallam həşridə, hər kim sənə tutsa əza, salmadın, şüm mənləm özə yarı yada ya Hüseyin. Görmedim ben hiç şehidi sen vefada ya Hüseyin. Bəli, dini sevən, imamı sevən, Kur'an'ını sevən, peygamberi sevən balalar, bəli, qələbə əldə etdi. Allah yanında bunların ağzı açıq və cənnət qapıları olanımızı açıq və Allah bizi bu balalarımızın xatirinə günahlarımızı bağışlasın. Avropada 30 il demokratiya simfoniyasını plədilər, bizim xalqımızı Allahdılar gələnlər, gedənlər. Hörmətli prezidentimiz artıq nə qədər səbr eləmək olar, nə qədər dözmək olar. Baxdı gör ki, bunlar məni xalq yanında, cəmatimin içərisində hörmətlə salmaq istəyir. Ona da xalqla birləşərək, Allahla birləşərək, dinlə, İslamla birləşərək, əhl-i beytlə birləşərək qələbə əldə etdi. Ona görə də Allah onu qoruyacaq və hifz eləyəcək. Mənim bir yaralı əskərlə söhbətim oldu. Dedi, molla, mən də istədim gedəm şəhid olam. Ancaq mənə nəsib olmadı. Mənim yanım, mənim əyəğim getdi. Amma deyir, şəhidliyi ona qismət. Şəhidə qüslü verməzlər bu qanun şəriət. Onların o giydiyi libas onların kəfəni oldu. Bu günləri dövlətimizin başçısı, Ali Başkomandanımız bir gün Azərbaycanı elə bir səviyyədə inkişaf elətdirir. Allah nəzərdən qorusun Azərbaycan. Milli Zəfər Partiyasından sədri, millət vəkili Razin Nurullayev bu işlərin təşəbbüskarıdır. Deputatımız Razi bəyə minnətdarlığımızı bildirir bir daha. Azərbaycan ordusunun kiçik çavuşu olan Murad Bədirov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Suqovşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Murad Bədirov oktyabrın 29-da Ağdərə istiqamətində şəhid olub. Allahumma salli ala Muhammedin və ali Muhammed. Allahumma qbilil müminin vəl müminat vəl müslimin vəl müslimat. Cəmiən şühədai bi kəlbi bəla rühüşad. Cəmiən şühədai Azərbaycan rühüşad. Və hazəl mərhumil məhbur şəhid. Ruh-i Şah ve bir hürmet suretin mübarekesi'l Hac. Şehidin məqamı çok büyük məqamdır. Allah istedir ki, bəndələrinin o şehidlik məqamının zirvəsini bəxş edib yazıb. O da onların ruhu ilə bağlıdır.
Bu baxımdan mən bütün vətən yolunda, din yolunda, qədimdən bu günə qədər və gələcəkdənə qədər ki, dinini sevən, vətənlisi, namuslu qeyrətli oğlanımız, şəhid olmaz, olacaqlar Allahdan olan ruhları xatına bizim ölənlərimizin də özümüzdə bağışlamağını istəyək. Və Allah bağa sizə səbir bilsin. Allah dövüm bilsin. Söz çox söhbət, çox deyək. Onların rəyəqətini Allah verib, onların bizdən ehtiyacı yoxdur. Bizim sözümüzdən ehtiyacı yoxdur. Bizim onlardan ehtiyacımız var. Deyək, hər bir ata ki, onun var bu növ cavan balası, bu növ cavana baxanda fərəhlənər atası. Ayağına dəyə bir daş, əgər cavan balanın, ürəqi parçalanar onda mehriban atanın, deyər ilahi, mənə ver o qədər əzəllinəmə, oğul toylu görəm, kaş öləm ondan sonra. Əlbəttə ki, bu Murad toy görmədi. Onun üçün, amma mən deyərdim ki, hər bir Murad təkcə qismətin oğlu deyil, bütün Azərbaycanın oğludur. Hər bir yerdə şadlıq məclisi varsa onundur, hər bir yerdə bir məclis varsa, bir vətən sevgisi, vətən himni oxunursa oradadır. Bayraqları bayraq yapan üstündəki qandır, torpaq oxunda ölən varsa vətəndir. Onların hesabına bu vətən yaşayıb, o şəhidlərimizin Allah bütün ruhlarını uca məqamında Allah vədə verir. Biz də onların dua ilə, özümüzü dua ilə, bu Qurana and verirəm Allaha. O Quran oxuyan olur, Məlviyyə onun Quranıdır, qoy bura. Namaz qılan qardaşdır bu, məhcid əhlidir. Onun dualarına bizim ehtiyacımız var. Biz sənin qabağında baş əyirik. Bütün şəhid ataları, şəhid anaları qarşısında biz onlara baş əyir, onlara həmişə borcluyuq. Onlar vətən üçün yandılar, pərvanə kimi. Ən böyük bayram zəfər bayramımız oldu. 44 günlük müharibə zəfər bayramımız oldu. Bu bayramı Allah, bu zəfəri Allah bizə çox görməsin. Həmin amanlıqda yaşayaq, sülh olsun həmişə. Ümumi dünyada sülh olsun. Bu dünya bizim evimizdir. Gözəl Azərbaycanımızı Allah qorusun. İnşallah bizdə də çıxışlarımızı davam etdirəcək və güclü surətdə davam etdirəcək və başda ağsaqqallarımız olmalı. Allah onlara ömür versin ki, onların duası ilə bizə bir Allah müvəffəq edib, bizə ki, gəlib şəhidlərin qəbirlərini ziyarət edirik. Biz orada qüvvə topluyuruq və dövlətimizə də dua edirik ki, bizim həmişə bizim partiyamız, dövlətimiz bizə qabağa durub, bayrağından ki, biz Allah qoysa yaxında gedəcək, indi çıxışımızı da eləyəcək, orada rayonun özündə də indət açmışıq. Biz heç bir seçki, ayrı seçki qoymuruq. Bizim partiya millətindən, irqindən, bizim nizamnaməmizdə var, millətindən, irqindən asılı olmayaraq hər bir şəxs Allahın yaratdığı, Allah yanında mötəbər olan şəxslərin biz yanındayıq. Biz onları yenidən gedirik, yeni ziyarət etməyimizi davam etdirəcəyik inşallah. Elimizin, obamızın, dövlətimizin var olmasını istəyirəm Allahdan və Qurandan. Və hər birimizdən ki, namaz üstündə dua eləyək ki, ay Allah, sən bizim elimizi, obamızı var elə, yağı düşmənləri oradan özünü rədd elə. Amin, amin. Hər kim bizim dostumuzdur, bizə dost elə, düşmənlərimiz də bizə dost elə. Əgər o düşmənlər bizə dost olmasa, Allah onların cəzasını versin, layiqını versin. İlk dəfə partiyamızın üzvünçülü qəbul olanda Qismət müəllim ilk özü də bilir, Bakıya da göndərmişəm sənədlərini, bizim partiyamızın üzvidir. Və burada yoldaşlar da iştirak edirlər, burada da mənim birinci müavinimizdir, köməkçimizdir, nəzarət təftiş komitəsidir, burada hamısı partiyanın əməkdaşlarıdır, partiyamızın əməkdaşlarının sayı çoxdur inşallah, onlar da hamısı da bu tədbirlərdə inşallah. Mən də sizə minnətdarımı bildirirəm ki, belə bir incə məqama toxunursunuz. Cəllabat rayonində bir neçə alimlər varsa, onlardan bilirlər ki, bir ehtimat ağadır ki, atam oy bu günləri ondan hər gün oturub qəbrəsində söhbət edirlər. Onların ruhu bizə dua edirlər ki, biz düzgün yolda, sirat-ı müstəqim, həqiqətən bu səbiyyədə gəlir ki, şəhidlərin yolda başqa bir yerdə yox, düşman arxasında yox, şəhidimizin arxasında durun, biz ona təsəlli verək. Çünki Allah deyir ki, siz səbir edin və səbir edənlərə də tövsiyə edin, mən durmuşam, qalanları zərərdə olacaqlar. Əsr surəsində bizdəki deyir ki, onun da ziyanda olacaq. O insanlardan başqa ki, namaz qılırlar, ibadət edirlər, namaz qılan, ibadət edən oğlandır. Mənim iş yoldaşım olub və indi də qardaşım, silahlaşımdır. Hər dəfə qapısı həmişə mənim izmə, mənim qapım həmişə onun izmə, ailəvi birgə gediş-gəlişimiz var. 88-ci ildən Qarabağ toprağında gedən hadisələrdən xəbərdarım. Hətta Xodalıda
13 yaşında bir uşağı zor balayanın divara, pencereye mısmarlamasına haberim var. Uşak bağıra bağıra, çığıra çığıra mısmarı vurdular. Haçatürk'e deyir ki, onun sesini kes, sesini kes. Haçatürk'ün anasını dökün kesip uşağın ağzına verir. Yazılmayan tarihler var. Ben çok şeyler Ermenilerin adaleti hakkında bilirim. Ancak hele indi bugünlerin birinci defa ben bunu açtım. Zaman gelir yakin ki kitaplarda bunu görenler, danışarlar, yerler. Bir tane işare eyledim. Allah onlara lanet eder. Onlar bizim vatanımızın, elimizin, halkımızın, İslam dünyası düşmanı. Ben arzu ederdim ki bizim orta mekteplerde uşaqlar ilmi ilahiyenin cevahir meneviyasından bəhrəman olsunlar. Qoy uşaqlarda Allah'a inam olsun. Allah'ın tanıyan uşaqlar vətənin, dinin, hürmətin, rəhbərin sevəcək. Dini tanımayan həmişə vətənə xəyanət edir. Onu çək Allah'dan. Ona görə bir dənə də istəyərdim ki, Azərbaycan dövlətində bütün nazirliklər var. Bir dənə də əxlaq nazirliyi olsun. Bax, mən bunu istəyirəm. Bu əxlaq nazirliyi olandan sonra hər şey yeri tapacaq. Medalıdır. Prezidentimiz tərəfdən verilmiş medalıdır. Cəsur döyüşçü. Cəsur döyüşçü medalıdır. Cəsur döyüşçü medalıdır. Bir medal. İkinci medalıdır. Vətən uğrunda. Vətən uğrunda. Döyüş medalıdır. Su qovşan. Azad su qovşan azad edilməsi uğrunda verilən prezident tərəfindən medallar dəyərlənməsi. İlham Əliyevin adı. Allah prezidentimizə var eləsin. Qazi müəllimin də kömək olsun. Sağ olun. Çox sağ olun ki, iş gündən qəbul elədi partiyamızı və bizim rezimimizdir. Yaxında inşallah tədbirlərimiz olacaq. İnşallah. Siz də başda olacaq. Olacaq. Salam. Nazım Əli Bələmənlə salam deyərsən. Sağ olun. Görüşəcək. İnşallah gələcək. Tədbirimiz yaxında olacaq. Sağ olun. Siz sağ olun. Şəxsə görüşdürəcək. Şəhidlik, vətən, torpaq, böyük amallar uğrunda candan keçmək, özünü şüurlu şəkildə qurban vermək deməkdir. Hər tökülən bir damla qan vətənimizin yarasına məlhəm oldu. Şəhidlərimiz uca millətimizin şərəf, fəxarət, ləyaqət, qürur və ölməzlik rəmzinə çevrildi. Bu ucalığa yüksələnlərin ömür yolu qısa olsa da şərəfli və örnək sayılır. Sənə rəhmət eləsin, qoşaq olsun, qoçaq oğlan, qəhrəman oğlan, vətənimizin, elimizin, obamızın adını qaldıran oğul. Medallarının sayına baxın. Böyük qəhrəman. Asatür, hər bir medal üçün qanın tökülür. Bu şahid, kapitan Rəşad Arif oğlu, demək olar ki, xüsusi təyinatlı, Türkiyədə təlim almış, ali hərbi məktəb oxumuş, iki ali hərbi məktəb. Şəxsən prezidentin də görüşündə olub, prezident də onu tanıyır. O elə bir qəhrəmanlıq edib ki, orada onun yoldaşları deyir. Demək olar ki, ən əsas işi kəşfiyyatçı olub, onun başına ermənilər pul qoyub. Neçə dəfə o kəşfiyyata gedib, ermənilər onun adı gələndə titrəsi, o qədər qorxudurlar ondan. Bax, belə bir oğul idi bu, Göytəpənin qəhrəmanı, Azərbaycanın milli qəhrəmanı. Kapitan Rəşad Arif olmuş. Elə bunu vurğulamaq lazımdır ki, o belə bir qəhrəmanın evinin yanında xəstəxananın yerini ayırıblar. Xəstəxana tikilmir. Hər şey kənədlər hazır. Belə bir oğlun adını elə həmin xəstəxanaya vermək, İnşallah. Xəstəxanı bərpa eləmək, tikmək lazımdır. İnşallah. Allah ağzı verir. Şəhidlərinə rəhmət olsun. Şəhid ailələri də sevinər. Təsəlli tapılar. Xahiş edirəm qardaş, sizin ailələrdə lazım olan yerlərdə bizim səsimizi çatdırın. Yəni belə oğulların adını yaşatmaq lazımdır. 120 minə qədər əhalisi olan bir şəhərin kənd qarşı 120 minə qədər əhalisi olan xəstəxanası yoxdur. Belə oğlun anaları, balaları küçələrə düşüb lən kənara masallıya uzaq-uzaq yerlərə həkmə gedirlər. Belə iş olar. Bax, xahiş edirəm sizdən. Bax, buyur, bu vaxtda da yerində olsa da, olmasa da mənim babam sizi onun çatdırır. Onun iki övladı qalıb. Bu şəhidin iki övladı qalıb. Ona dövlət ev verdi Bakı şəhərində, gözəl yerdə.
evlə təmin elədi. Onun uşaqları oxuyur günləri. Mən Arif burada indi özü yoxdur. Arif çox imanlı bir şəxsdir. Ağa dedi, bu Rəşad bizim qəlbimizdə həmişə yaşayacaq. Biz belə oğlanlarla fəxr edirik Azərbaycan. Bütün Azərbaycanın qüdrətli ordusu var. Mən səmimi deyirəm, Azərbaycanın güclü ordusu var günləri. Güclü təchizatı var. Allah qorusun Azərbaycanın. Ordusun, dövlətin, bu bayrağın həmişə üzə eləsin Azərbaycanı. Azərbaycan gözəl deyirdi. Azərbaycan tarixən qəhrəmanlar diyarı olubdur. Bu qəhrəman balamızı da, Rəşadı da Allah rəhmət eləsin. Yəni onun məqamı Allah yanında çox uzadır, çox uzadır. Bəlkə də biz hələ onu dərk edə bilmirik. Ona görə ona rəhmət deyirik. Ağa bu yaşda həqiqətən də çox böyük, uzun ömrə malik bir şəxsdir. Həmişə sözünü deyib, bunun şikayətini mən qəbul elədim bugünkü gündə. Bir xəstəxana ilə əlaqəli çox yerlərə məktub yazıb. Şəhid ailələrindən, onların namları içməsin. Bəli. O şəhid ailələrindən dövlətə dövlətçilindən. Əlxüsus mən də içməsin. Dəvət elədim, bu, ofisə də dəvət elədim inşallah. Yerin sahibi var, işi var. Ofisə də inşallah sizi dəvət edin, orada rəsmi şəkildə məktubunuzu Razi müəllimə ünvanlayacaq. Bizim orada hüquqşünasımız var, özü tədbirlər daha gözəl hara edir. Bizim həftədə iki dəfə Bakıda bizim hüquqşünasımız var, saat 11-dən 1-ə qədər pulsuz əhalini. Fərq yoxdur, Milli Cəhvə Partiyasının olduğu kimdən asılında da hazır vədən vətəndaşıdır. Qəbul edir, pulsuz və yönləndirir. İnşallah biz o təklifdən də biz bu ofisimizdə də bizə hüquqşünas ehtiyacımız var. İnşallah o gözəl hüquqşünas otaqda oturacaq. O və əhalini yönləndirmə və şikayətlərlə əlaqəli sözlərini müəyyən təşkilatlara çatdırmağa inşallah. Bəli, bəli. Milliyyətindən, irqindən asılı olmayaraq bizim böyük bir ideyamız var ki, əsasən bu xalqın səsini yuxarıya çatdırır və onlara heç olsa azacıq da olsa dərdlərinə şərik olaq. Allah sizin canınızı salamat etsin. Kimin də şikayəti olsa buyursun deyə bilər. Allah bütün şəhidlərə rəhmət etsin. Tofiq Şəmsəddin oğlu Əmirli şəhid olarkən su içmədən İmam Hüseynin əsl yolu gedən şəxslərdən olub. Özü də yazıb orada İmam Hüseyin Əl-Sılamın kəlməsini də ona qeyd edirlər. Qəbrinin başlaşıncısına zillətlə yaşamaqdansa izzətlə ölmək daha üstündür. Bəli, bugünkü gündə zillət deyəndə biz ermənilərin baskısı altında onların da öz himayədərləri var idi. Böyük himayədərlər bilirdiniz ki, Qarabağ bölgəsində onlara havadadıq eləyənlər tək ruslar yox, bütün dünyanın böyük, iri xristiyan dövlətləri onları müdafiə edirdi. Onlara baxmayaraq Allah yenə bizim və Türk ordusunun yanında oldu ki, onlara qüvvət verdi. Necə ki, Peyğəmbər əleyhissalam deyir ki, siz 1000 nəfərsinizsə, onlar 10 dəfə artıq olsa da Allahın öz mələkələri sizin yanınızdadır və sizə inşallah kömək edərlər. Həqiqətən də Allah ordusu və Azərbaycan ordusu və Türk ordusu Allahın komandanlığı altında birləşərək erməni faşistlərinə qalib gəldi inşallah. Qurbansız da qələbə qazanmaq qeyri-mümkündür. Özünüz bilirsiniz ki, o qurbansız qələbə deyəndə onlar da öz bir tikə qanlarından, qətirə qanlarından keçərək şəhidli məqamına yüksəldilər. Biz onların Milli Cəhvə Partiyası olaraq onların qarşısında baş əyirik. Onlara biz canımızla həmişə minnətdarıq, onların ruhu şad olsun və biz həmişə onları ziyarət etməkdə özümüzə bir borc kimi dəftərimizdə qeyd etmişik. Hər anın mərasimlərində biz onları, bütün şəhidlərimizi ziyarət etməyə biz hazırıq və ziyarət də edəcəyik. Deyir, hər bir ata ki, onun var bu növcavan balası, bu növcavana baxanda fərəhlənər atası. Ayağına dəyə bir daş, əgər cavan balanın, ürəqi parçalanar onda mehriban atanın. Deyər, ilahi, mənə ver o qədər əzəllənəmə. Oğul toyunu görəm, kaş öləm ondan sonra. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu ve bi hürmet suretil mübarekatil fatih. Allah'a emanet olun.
vətəni qoruyan əsgərləri Allah qorusun, öz pənahında saxlasın. Onlar bizim ümidimizdir, gələcəyimizdir. Hərbiçilərimizə Allah tuğlu ömür səhət bədən versin. Yaralı qazilərimizə Allah şifa inayət acil eləsin və dövlətimizin bayrağını üzə eləsin, qüdrətli dövlətə çevrilsin inşallah. Biz də bu vətəndaşı olaraq fəxrlə yaşayaq bu ölkədə. Azərbaycanın işğal olunan torpaqlarına inşallah bizim arzumuz var. Ziyarətə gedək. Bir də gedək oralara. Gedək. İnşallah. Bir də Allah qorusun. Ziyarət. Ən böyük arzumuz budur inşallah. Mən də biləm ki, bu arzuya da Sətəzoxu şəhidlər bizə o yolu açıblar. Biz də o yolu gedib ziyarət özü gələcək evlatlarımız da onlara baxıb, onlar da gəlib ziyarət eləyirlər bu şəhidləri. Qoy baxsınlar sosial şəbəkədə gənclərimiz ruhlansın. Biz onları ruhlandırmaq yox. Onların ruhiyyəsini qırmağa bizim ixtiyarımız yoxdur xalqımızın. Biz sizə çox təşəkkür edirəm. Razi Nurullayevə çox təşəkkür edirəm. Bu işlərə təşəbbüskardır. Bizə belə işlərdə köməkli eləyir. Yəni inşallah gələcəkdə davamiyyəti ziyarət eləyəcək. Ağa, sağ olun, var olun. Allah yaxında inşallah tur təşkil edirəm Qarabağa. İnşallah. İnşallah. Allah qoysa. Allah qoysa. Hər zaman mən hazıram. İnşallah. Ölümə də düşür gələcək.